Allah dərgahında, Allah yanında ən üstün günlərdən biri də Məb'əs günüdür. Məb'əs günü çox fəzilətli gün hesab olunur. Həm gecəsi, həm də gündüzü. Nədir Məb'əs? Allah Teala əziz Peyğəmbərimizə Allahın salamı olsun ona və əhl-i beytinə 40 yaşında rəsmən Peyğəmbərlik verdi və o 40 yaşında məmur oldu Allah tərəfindən Allahın dinini insanlara çatdırsın və Məb'əs bayramında iki bayramı həqiqətdə qeyd edirik. Bir, bizim əziz Peyğəmbərimizin Peyğəmbərlik bayramı, Allahın salamı olsun ona və əhl-i beytinə və Qur'an-ı Kərimin Allahın aramızda olan iki ağır əmanətdən biri ki, Peyğəmbər deyib, iki ağır əmanət qoyuram. Qur'an və əhl-i beytim əleyhimussalam. Qur'anın ilk ayəsinin, surəsinin nazil olduğu gün Məb'əs günüdür. Hadisəni eşitmişsiniz. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhl-i beytinə dağda ibadət eləyirdi. Yanında da Həzrəti Əli əleyhissalam, həyat yoldaşı xanım Xədicə salamullah əleyhə də onlar üçün o həmin o ibadət olunan yerə yemək, içmək, lazım olan ləvazimatları çatdırırdı. Bir gündə Peyğəmbər ibadət eləyəndə Cəbrail əleyhissalam nazil olur və bizim əziz Peyğəmbərimizə Peyğəmbərliyin təqdim eləyir və ona deyir, ilk cümlə Qur'an-ı Kərimin Ələq surəsində deyir ki, iqra, oxu. Peyğəmbərimizin bu günü Məb'əs bayramı, Məb'əs günü hesab olunur. Bəzən də Meyrac deyirlər. Çox bərəkətli, fəzilətli gündür. Həm axşamı, həm günü. O günün bərəkəti haqqında, əzəməti haqqında mən görün sizə bu günləri maraqlı bir hədisi çatdıracağam ki, baxın nə qədər əzəmətli bir gündür ki, həmin gün Allahın düşməni, biz Adəm övladın düşməni, şeytan, iblis nəinki narahat olub, əsəbindən, qəzəbindən, narahatlığından qışqırıb. Yəni necə buna Peyğəmbərin Məb'əsi təsir eləyibsə, narahat olan adam bir də narahat olur, deyir, üzündən hiss elədim, baxışından gördüm ki, çox narahatdır. Bir də var, əsəbindən adam qışqırır. Şeytan deyir, həmin gün nəhərə çəkdi, qışqırdı. İnnə iblis əduvvallah, iblis Allahın düşməni, ki bizim də düşmənimizdir. Quran-ı Kərimdə Allah təala buyurur ki, sizin ən düşməniniz kimdir? Şeytandır. Babamız Adəmlə düşməndir, ta bizə qədər. Rənnə ərbəən bərrat. Rənnat. 4 dəfə iblis nərə çəkib, qışqırıb. Yəvmə lu'inə. O gün ki, Allah Teala onu dərgahından qovdu, mələklərlə oturub dururdu, təkəbbür elədi, səcdə eləmədi. Allah Teala onu dərgahından qovdu. O qovulan günü ona lənət gəldi. Lənət o qədər ağır idi. Lənətə kiçik baxmayın. O da düşmənlər lənətdən qorxurlar, nifrindən qorxurlar. Onda bir nərə çəkdi. 2. Və yəvmə hubitə iləl ərd. Və o gün ki, yer üzərinə qovuldu, Allahın dərgahından sonra yer üzərinə qovuldu. Həmin gün nərə çəkdi. 3. Və yevmə buqisən nəbi sallallahu aleyhi və alihi və səlləm. Peyğəmbərə, bax bu gecə ki, əziz gecədir, Məb'əs bayramı, Peyğəmbərlik veriləndə nərə çəkdi, narahat oldu. 4. Və yevməl qədir. Bəli, bir Peyğəmbərə düşünün, əhsən. Peyğəmbərə Peyğəmbərlik verilən günü nərə çəkdi, narahat oldu. Nədən narahatsan? Bir də yenə də ümidi vardı ki, yox, hələ bəlkə bir şey elə bildim. Bu dinin kitabını bağladım. Amma İmam Əli əleyhissalamı Peyğəmbər, Allahın salamı olsun, ikisinə də rəhbər təyin eləyib, əlini rəsmən təntənəli sürətdə Allahın əmri ilə qaldırıb, imamət və xilafətə təyin eləyəndə 4-cü dəfə nədir? Nərə çəkdi. Birinci imamımız Əmir əl-Möminin Həzrət Əlinin kəlamıdır, nəql eləyirlər. İmam buyurur ki, Qasiyə xütbəsində, Peyğəmbərə vəh gələndə, iqra, oxu, Quran-ı Kərimin ayəsi vəh gələndə şeytanın naləsini eşitdim. İmam Əli də narəni eşitdim. Dedim, ey Allahın elçisi, Peyğəmbər Allahın salamı olsun ona və əhl-i beytinə, bu kimin səsidir? Bu kimin naləsidir? Peyğəmbər buyurdu, şeytanın səsidir. Nəyə görə narahatdır? Niyə qışqırır? Niyə nalə çəkir? Peyğəmbər buyurdu. Daha bundan sonra ona pərəstiş etməsinlər deyə narahatdır və buna görə nigarandır. Peyğəmbər gəldi, bilir ki, belə bir böyük şəxsiyyət, xəbəri var idi. Səcdə eləməyəndə bilirdi, bizim əlimizdə dəlillər var. Bu Peyğəmbər də gəldi, daha mən bu insanları
özüm kimi hamısını cəhənnəmə apara bilməyəcəm. Aparacaq bəziləri. Trumpları, Netanyahuları aparacaq. Amma hamısını apara bilməyəcək. Nigarandır ki, daha mənə pərəstiş eləməyəcəklər. Sonra Peyğəmbər Həzrət Əleyhisselam haqqında o cümləni dedi. Böyük cümlədir ya. Həqiqətən mənim eşitdiyimi sən də eşidirsən. Mənim gördüyümü sən də görürsən. Bircə fərqlə sən Peyğəmbər deyilsən. Peyğəmbər deyilsən. Qalan Peyğəmbərin məqamları ki var, şeytanın naləsini eşidir. Mələkləri belə görür. Sən mənim vəzirimsən, sən xeyir yolda gedirsən. Deməli, qardaşlar, bu hədisdən nə başa düşdünüz? Şeytan narahatdır. Nədən narahatdır? Bu Peyğəmbər gəldi. Allahın salamı olsun ona və əhl-i beytinə. İndi o əlindən gələni eləyir ki, bu ümməti bacardığı qədər bədbəxt eləsin. Peyğəmbərin zəhmətlərini bada versin. Peyğəmbərin zəhməti hədər getsin. İxtilaf salsın. Bu müsəlmanların arasında özü və özünün dəstəsi ilə. Bəli, tək deyil. Quran deyir, onun partiyası var. Hizbuş şeytan. Quran-ı Kərimdə Allah Teala deyir, 2 dənə partiya var. Biz 2 dənə partiyanın birinin üzvüyük. Hamımız partiya üzvüyük. Bəli, dünyada siyasi partiyalar var. Bəziləri siyasi partiyanın üzvü deyil. Məsələn, mən heç bir siyasi partiyanın üzvü deyiləm. Ola bilər başqası bir siyasi partiyanın üzvüdür. Amma iman əhli, Allaha iman gətirən, özünə dindar deyən Quran məntiqində, Quran güzgüsündə 2 dənə partiyanın üzvüdür. Ya Hizbullahdır, Quran ayəsidir. Allahın partiyası, dəstəsi. Ya da Hizbuş şeytandır, ya da şeytanın partiyası. İndi insan özü bilir, mən hansı partiyanın üzvüyəm. Kinişkası da olmasa, gizlətsə də öz içində bilir ki, mən hansı partiyaya, hansı məzhəbə qulluq edirəm. Allah inşallah bizi Hizbullahdan qərar versin. İndi bu Peyğəmbərin məbəsi, Peyğəmbərliyi, Allahın salamı olsun ona və əhl-i beytinə çoxların narahat edib. Dedim, şeytanı və onun dəstəsi. O dəstə kimdir? Yer üzərində o dəstənin başında bu günləri Amerika, Siyonistlər, bunlar dururlar. Bunlar onun dəstəsidirlər. Bunlar da məbəs gələndə narahat olurlar. İndi baxın, İsrailin keçmiş bir baş naziri var. İsrailin yaranmasında dırnaqarası zəhməti əməyi olan insanlardandır. Adı Ben Gurin'dir. Görün nə deyir? Deyir ki, bizi qorxudan, cümləyə bax, bizi qorxudan vəhşətə salan bircə bir şey var ki, təzədən bu ərəblər yığışa bir Muhammedin ətrafında. Qorxumuz budur ki, bunların arasında yeni bir Peyğəmbər adında biri zuhur eləyər. Düşündünüz? Ərəblər nə gündəydilər? Parçalanmışdılar da, tayfa halında yaşayırdılar. Sasanilər İran imperiyası arada onları qapazlayırdı. Arada Rum imperiyası onlar gəlirdi. Bunlar öz hökumətləri də yox idi. Dövlətləri də yox idi. Amma Peyğəmbər ərəblər üçün ilk dəfə dövlət rəsmən və sonra gördülər ki, yox, bu müsəlmanlar belə parçaladılar. Necə ki, bugün parçalayıblar. Hələ ərəbləri nədir? O ərəb ölkəsidir, o Fars ölkəsidir, o Türk ölkəsidir, o Qara ölkəsidir. Bölüblər müsəlmanları. Şeytanın o nərəsi elə belə deyildi. İngilisin məşhur siyasəti ki var, eşitmisiniz. Parçala, hökm sür. Parçala, hakim ol. Öz aralarında bəzən yaxşı vəhdətləri var, dırnaq arası. Baxın, bu günləri görsən bizə qarşı, müsəlman dünyasına qarşı həmin şeytanlar bir yerə toplaşıblar. Amerikada, Avropada, İsraildə. Amma biz müsəlman ölkələri bilirik onlar bizim düşmənimizdir, bizi parçalayırlar. Amma çox təəssüf olsun ki, biz parçalanmaya gedirik. Quranın əmri vəhdətdir. Allah Teala Quran-ı Kərimdə Ali İmran surəsində buyurur ki: "Va'tasimu bihablillahi cemi'an." Hamınız Allahın ipindən möhkəm yapışın və la təfərraqu. Təfriqəyə, ixtilafa getməyin. Hər kəs hansı ölkədə yaşayırsa, yaşasın. Biz Azərbaycanlıyıq. Bizim də vətənimiz var, torpağımız var, dövlətimiz var, ölkəmiz var. Amma unutmayaq, biz hamımız müsəlman ümmətinin bir parçasıyıq. Türklər, Farslar, Ərəblər, hamımız İslam ümmətiyik, müsəlman ümmətiyik. Ümmət olaraq bizi parçalayıblar. İndi qalmışıq hərəmiz başsız və bizə satqın, xain rəhbərlər təyin eləyiblər, istədiyi kimi müsəlmanları idarə edirlər. Amma bizim əqidəmiz budur, bu belə olmamalıdır. Millətindən asılı olmayaraq. Məsələn, Fələstin türkdür, Fələstin farsdır, xeyr. Fələstin ərəbdir.
Qardaşımızdır. Quran deyir, möminlər bir-birinə qardaşdır. Fələstinə kömək elədilər. Hamısı, əhl-i sünnə qardaşlarımız da, şiyələr də. Fələstində hansı Ayətullah Xamneyyə təqlid edən var? Fələstin şiyədir, yoxsa Ayətullah Sistaniyə təqlid edirlər? Ümumiyyətlə, əhl-i sünnə qardaşlarımızdır. Buna baxmayaraq, onlara biz kömək edirik. Ay, o ərəbdir. Bu səhvdir. Bu məntiq düz deyil. Bu Quranın məntiqi deyil. Bəzən idmanda belə bizi bölmək istəyirlər. İdmanda. İdmandan sui-istifadə edirlər. 2 dənə rəqibi bir-birinə döyüşdürsünlər. Bir dəfə baxdınız, İranlı bir güləşçi bizim Azərbaycanlı bir güləşçi ilə güləşdi, onu məğlub elədi. Amma hakim əl qaldıranda o qucaqladı, onun da əlini qaldırdı, o İranlının da əlini qaldırdı. Neçə illərdir, hiss edirsiniz son illərdə, xüsusilə Azərbaycanla İran arasında, digər ərəb ölkələri, müsəlman qardaşlarımızın arasında ixtilaf salırlar. Qoy Türkiyəni sevək, Türkiyə bizim müsəlman qardaşımızdır. Pakistanı sevək, biz İranı da sevək. Müsəlman qardaşlarımızdır bizim. Hakimlər gedər, xalqlar qalacaq. Hakimlərin arasında səhv eləyənlər də var və var da. Amma xalqla xalqı düşmən eləmək Rusiya ilə Ukrayna ilə, 2 Slavyan qardaşı, Xristiyan Məsihi qardaşı nə etdilər? Üz-üzə qoydular. Ölənlər milyonlarla. Ölkələr dağılıb, iqtisadiyyat gedib, Ukrayna məhv oldu. Ukraynanı bu oyuna salan Amerika, Avropa indi nə deyirlər? Sən sülh eləməlisən, torpağından da keçməlisən, əlavə də zəngin təbii ehtiyatlarını bizə verməlisən. Biz sənə müharibədə pul vermişik. Necədir? İndi Amerikanın siyasəti nədir? Mən bundan danışım sizin və söhbətimi yekunlaşdırım. Amerikanın siyasəti birinci budur. Parçalayır, müsəlman ölkələrini üz-üzə qoyur. 2. İkinci siyasəti budur. Görsə yox, parçaladım faydası yoxdur. Sözümə qulaq asmır. Həmin ölkəyə hücum eləyir, oranı işğal eləyir. Əfqanistan, İraq kimi. 3. Görsə yox, o ölkəyə hücum çəkib parçalaya bilmirəm. Nə eləyir? Daxildən özünə satqın adamlar tapır. Onlara pul, silah verir, küçəyə göndərir. Ölkənin vətəndaşının öz əli ilə ölkəni Suriya gününə qoyur. Suriya nə günə qaldı? Kimlə? Öz vətəndaşı ilə. Liviya niyə bu günə qaldı? Nə ilə? Öz vətəndaşı ilə. Azadlıq adı ilə. Bəli, xalqın öz əli ilə ölkəni xaraba qoyurlar. Elə bizim Azərbaycanda təsəvvür elə, sabah Azərbaycanda bir dənə Vahabiyə Amerika pul verir müxalifətə. Fərq eləməz, dindarına pul verir. Qeyri-Amerika fərq eləməz. Ölkənə qarşı çıx. Silah, pul, ölkəni dağıt. Hər yeri yandır. Bu hadisə ki, son günlərdə aktualdır, İranda baş verdi, bunun bariz bir nümunəsidir. İqtisadi problemi üçün qalxan, sosial problemləri üçün etiraz eləyən, niyə gedib 54 dənə məscidi yandırmalıdır? 54 dənə məscid yandırıblar. İmam Rızanın bir qardaşı var, İmam Musi Kazımın oğlu, Muhammed. Onun imamzadəsini yandırdılar, İmam Rızanın qardaşını. Zirehinə od vurdular. Təcili yardım maşınlarını yandırıb, saxladılar, öldürdülər, orada yaralıları da təzdən öldürdülər. Yandırılan yerlərə söndürməyə gələn, yanğın söndürən maşınlarda saxlayıb, onları da yandırdılar. Cəmaət avtobusda, ümumi nəqliyyatda gedir, avtobusu saxlayıb, bunlar videolardır. İran dövlətinin sözlərinə qulaq asmayın. Elə baxında videolar yayılır. İranda hər özün tanışları var. Mən neçəsini tanıyıram. Hökumətdə qəbullənməyəndir. Ayətullah Xamneyin də qəbullənməyəndir. Deyir, buna da yolda gedirəm, mənim maşınımı saxlayır, deyir, qoşul mənə. Deyir, qoşulmuram, deyir, istəmirəm miting eləyəm. Mənim maşınımı yandırır, özümü də vurur. Bu nə mitingdir? Bu nə etirazdır? Siz deyin. Qur'anı gördünüzdə Qur'anın vərəğini yandırır. Sonra da gördün, narkotika qəbul edir, psixotrop modalı qəbul edir, qalxıb etiraza. Bu silahları onlara kim paylayıb? Hamısı da Amerikan silahlarıdır. Bu etirazdır. Ya, bu başqadır. Ölkəni Liviya ilə Suriyanın gününə qoymaq istəyirlər. Buna görə. Xalq hərəkatı belə olur. Xalqın hərəkatı belə olur. İndi kimsə deməsin ki, İranda bir problem yoxdur. Var, İranda problem var, iqtisadi problem var, İranda rüşvət də var, korrupsiya da var, İranda molla da, axund da var, onu da edam eləyiblər. Nəyinə görə? Cinayətinə görə. Səhvlər var. Ölkənin birinci şəxsi Ayətullah Xamneyi özü deyir ki, problemlər var.
Amma kimsə mənim ölkəmdə olan problemdən sui-istifadə eləsin, mənə Amerika və İsrail kimi pul, silah versin, öz ölkənə qarşı qalx, vur, yandır, tala, dağıt, dövlət binalarına hücum çək, sənlə mitinqə, öz sosial probleminə görə, iqtisadiyyata görə etiraza çıxan insanların da başından vur, bir polis vurdu. Bu xalq hərəkətidir. Kimin özü sifarişi ilə? Amerikanın. Amerika kimdir? Amerika dünyada yeganə ölkədir ki, atom bombasını Yaponiyaya atıb 200 mindən çox insanı öldürüb bir dəfəyə, bir neçə dəqiqə ərzində. Kimin sifarişi ilə? İsrailin 70 mindən çox Fələstini körpə, qadın baxmıyor, hamısını qətliam eləyib. Dünyanın beynəlxalq məhkəməsi Netanyahunu beynəlxalq cinayətkar elan edib. Kimdir? Mətbuatda, mediada aldadırlar. Ehtiyatlı olun. Gördünüz, bir cavan qızdır, üzr istəyirəm, ağsaqqalı, siqaret əlində Ayətullah Xameneinin şəklini yandırır. İranda qadınlar da çıxıb etiraza. Yazıq qadınlar. Nə oldu? Bu İranda deyilmiş, bu Kanadadaymış. İndi sübut elədilər. Bu Kanadadan çəkib, deyirlər İrandadır. Ayətullah Xameneinin şəklini yandırır. Sonra da baxırlar ki, bunun öz həyatı bədbəxtdir, əxlaqsız bir həyat yaşayır və o tərəfdən də nədir? İsrailin tərəfdarlarındandır. İsrailin Fələstində olan qətliamına haqq və bəraət qazandırıb. Bunu İranda etiraz edən qız kimi bizə təqdim edirlər. Amma Amerikada neçə gündür miting gedir. 350-dən çox insan həbs olunub. Heç onu deyərlər. Deyərlər Amerikanı deməzlər. Bu onu göstərir ki, yaxşı, cəmaət etiraza qalxıb öz haqqını istəyir. Kim gəlməlidir? Yerinə kim gəlsin? Heç zat, şahın oğlu. Kimdir? Ailə hakimiyyəti. Özü, atası, satqın, xain, xalqın haqqını yeyən, xalqa zülm eləyən, cəmaatı həbsxanaya dolduran, bir var məktəbə gedənlərə hicabı qadağan eləyən, yox, küçədə cəmaatın başından hicabı, bəli, dartan şah rejimi, hicabı qadağası qoyan şah rejimi, özü də İmam Rıza əleyhissalamın hərəmini topa tutan, güllə baran eləyən şah. İndi adama maraqlı gələn bir şey də var burada. Nədir o? Bu İrana görə narahat olanlar ki, ola bilər biri narahatdır. Problemdir, narahatlığını da bildirə bilər. Amma o narahatlığın bildirənlər nə üçün Fələstində 70 mindən çox insan qətlə yetirilən narahatlığını bildirmədi? Fələstinə susub İran üçün açıqlama verənlər hardasınız? Fələstində atəşkəsdən sonra 100-dən çox körpə uşaq öldürülüb. 20 mindən çox insan hələ də dağıntıların altında qalıb. Fələstində bu cür qətliamlara susan insanlar İran məsələsində niyə bu qədər bunlar gözə dəyirlər? Kimə qulluq edirsiniz? Bəzi vahabilər İranla bağlı paylaşım edir. Fələstində əhl-i-sünnə müsəlman bacı qardaşlarımızı öldürəndə sənin imanın susmuşdu. O nə imandır? Dindar olmayanlar, sənin vicdanın susmuşdu. O iman, o vicdan ki Fələstin məsələsində susub, indi İran məsələsində şirə dönübsə, o iman və vicdan deyil. Yaxşı. Amerika nə istəyir? Bu İranın günahı nədir? Qoy deyim də bunu, inşallah söhbətimi qurtaram. Amerika İrandan nə istəyir? Amerika İrandan istədiyin qısa desəm, deyirsən mənim kuklam olmalısan. Siyasətdə ona marionet kukla deyirlər. İplə belə idarə edirlər kuklaları ya. Necə o ərəb ölkələri mən deyən kimi oturub durmalısan. Trumpın dilindən düşük, üzr istəyirəm, deyir ki, sağmal inək olmalısan. Öz sözü deyir, mən sağıram bu ərəbləri. Mən sizi sağmalıyam. İran sağılmaq istəmir deyə bunu edir. Bəhanədir. Seyid, bəhanədir. İnsan haqları bəhanədir. İstəyir ki, onun sözünə qulaq assın. İndi orada qalxanlar, etiraza qalxanların dediyinin əksinə görün Trump nə deyir? İran təslim olmalı, Fələstinə kömək etməməli, neft-qaz şirkətlərinin Amerikaya təhvili verməli. Neft var söhbəti ortada. Neftini ver, qazını ver, təslim ol, Fələstinə kömək eləmə, məzlumlara kömək eləmə, silahın olmasın, raketin olmasın, özündə şah dövrünə qayıtmalısan. 60 mindən çox Amerika əskəri haradaydı? İrandaydı. Bəli, qanun qəbulləmişdilər. Amerikanın bir itinə belə nəsə cinayət aça bilməz.
Amerikanın o hərbisinin bir iti bir şey eləsə, bir cinayət törətsə, o iti İranda məhkəməyə çəkmək olmazdı. Belə bir ölkəni təhqir eləyən Amerikanın özü, Amerika əskərləri indi İrana nicat verib demokratiya gətirmək istəyir. Gördü, Amerika Əfqanistana necə demokratiya gətirdi? İraka gətirdi, Suriya gətirdi, Liviyaya gətirdi, indi İrana gətirəcək. Kərbəla qardaşımız yaxşı bir söz dedi o günləri gələ-gələ, dedi ki, belə bir məsəl var. Akulanın qan iyindən, bilirsiniz də, akula qan iyini nə edir? Çox həssasdır, çox dəqiq bilir akula. Akulanın qan iyinə gəlməyindən ən təhlükəli Amerikanın neft iyinə gəlməsidir. Ölkələri xaraba qoydular bu neftə görə. 20 mindən çox Amerikanın Mərkəzi Kəşfiyyat İdarəsinin işçisi ancaq İrana görə maaş alır. Dağıda bilmirlər bu ölkəni. İndi kimin xoşu gəlmir? Molla rejimi deyə bilər, aftafa deyə bilər. Ancaq mən onu bilirəm ki, bu molla rejimi bunlara nə toy tutubsa, bunlar neçə ildir ondan o qədər əsəblidirlər. Qala bilmirlər əsəblərindən. Söhbətimi qurtardım. Axırı necə olacaq? Xalq özü seçimini eləyər. Hakimiyyəti dəyişər. Şahı istəmirdilər, şahı qovdular. İslam hakimiyyətini istədilər, referendum oldu, İslam hakimiyyəti gəldi. Yenə də istəməzlər, özləri Allahın ancaq biz hansı bir ölkənin işlərinə dəxalət eləyən deyil. Kimisə yerinə cavab verməyəcək. Amma mən sizə dinin sözünü deyirəm. Hətta bəzi alimlər, əhli sünnə qardaşlarımız deyiblər ki, bu dediklərim, Quran ayələri ki var, bunlar haqqında belə deyirlər. İran haqqında Quranda məlumat var? Var. İran haqqında ayə var? Yox, ayə demədiyi var. Amma indi qulaq as. Allah Teala Qur'an-ı Kərimdə Peyğəmbərin adına olan surədə ərəblərə xəbərdarlıq edir. Belə deyir: "Vallahul gani." Allah Teala ehtiyatsızdır. "Və entumul fuqara." Sizin ehtiyacınız var Allaha, bu ərəblər. "Və in tatawallaw." Əgər üz döndərsəniz, "Yastabdil qawman ghayrakum." Allah Teala sizin əvəzinizə başqa bir tayfanı, insanları gətirib İslam'a onlar hakim olarlar. "Summa la yakunu amsalakum." Onda onlar sizin kimi olmazlar. Peyğəmbər oturub Quran ayəsini oxuyur. Ərəblər, bilin. Mən bunu sadə dinləndirəm. Qədrini bilməsəniz, Allah sizi aparar, yerinizə başqasını gətirər. Ərəblər bu ayəni eşidəndə narahat oldular. Peyğəmbərdən soruşdular. Peyğəmbər, Allahın salamı olsun ona və əhli beytinə. Baxın, Tirmizi, əhli sünnə alimidir. Bizim də kitablarımızda gəlmişdir. Təla Resulullah sallallahu aleyhi və aleyhi və səlləm hazihli ayə. Peyğəmbər bu ayəni oxudu. Və in tətəvallav, ayənin axırına qədər. Qalu, dedilər. Və mən yəstəbdil bina. Peyğəmbər, Allah Teala biz ərəbləri götürüb əvəzinlə nə ilə əvəz eləyəcək? Biz ərəblər kimdən əvəz olunacaq? Fədarəbə Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm əla mənkəbi Salman, minkəbi Salman, Salmanın çiyninə Peyğəmbər vurdu və buyurdu. Haza və qovmuhu, bu və onun tayfası. Peyğəmbər qeybdən xəbər verməyib. Ayə bizə qeybdən xəbər verməyib. Bu dinin qədrini ərəblər bilmədi, müsəlmanlar o zaman bilmədi. Allah Teala bugün bu dinin qeyrətini çəkməyə kimə verdi? Salmanın qövmünə. Fars söhbəti gedmir. Biz də Salmanlanıq. Salman da əhl-i beytdəndir. Əhl-i beyt imamlarımız nə buyurur? Biz əhl-i beytdəndir. Biz də Salmanlanıq. İnşallah biz də əhl-i beytdənik və inşallah bir gündə o Salman İmam Zaman ağa ilə zuhur eləyəcək. Rəcət adında bizim əqidəmiz var. Salman qaydacaq, İmam Zamanla bir yerdə, yer üzərində İslamın, Quranın, haqqın, məzlumların bayrağı qalxacaq inşallah. Son, unutmayın. Biz heç bir dövlətin tərəfdarı deyilik. İran elə bu ərəblər kimi. Bugün İslamın yanındadır. Biz də İranı müdafiə edirik. Haqqın yanındayıq. Düzdür ya yox? Ərəblər necə səhv buraxdılar? Peyğəmbər buyurdu ayə əsasən. Allah sizin bu ərəbləri əvəz eləyəcək Salmanın qövmü ilə. İran da bugün səhv eləsə, Allah onu başqası ilə əvəz eləyər. Bu Allahın vədəsidir. Unutmayın. Son. İran dünyada yeganə ölkədir ki, onun rəsmi dövlət qanununda, konstitusiyada, anayasada yazılır ki, bu ölkənin sahibi
12-ci imam, İmam Mehdi əleyhissalamdır, yerində olan onun nümayəndəsidir. Bir gündə inşallah İmam Zaman ağa gələndən sonra o bayraq ona təhvil verilməlidir inşallah. Allahın verir Peyğəmbər və onun pak əhli beytinə. Allahın verir Kərbala şəhidlərinə. Allah Teala bizi İmam Zaman ağanın xidmətçilərindən qərar versin.